Qədəbə rayonunun Slavyanka kənd sakini Natalya Nikolayevnaya noyabrın 7-sində şəxsi işlərlə əlaqədar paytaxt Bakıya yollanıb. Həmin vaxt mənzilinə nəzarəti isə qonşuya həval edib. Bu zaman tənbəllik eləməyən qonşu ev sahibinin uzaqda olmasından istifadə edərək ona məxsus qızıl zinət əşyalarını gizli yolla qarət edib. Zərər çəkənin ərizəsi əsasında əməliyyat tədbirlərinə başlayan Qədəbəy polisi cinayətin üstünü qısa zamanda aça bilib. Məlum olub ki, 50 yaşlı Səməngül Ələsgərova qonşusuna məxsus qızıl zinət əşyalarını oğurlayaraq müxtəlif şəxslərə satıb. Saxlanılan Səməngül Ələsgərova əməlinə görə özünü qismən təqsirli bilib. O ifadəsində oğurluğa səbəb kimi imkansız olmasını göstərib. Səməngül Ələsgərovanın nə dərəcədə səmimi olub olmamasına Qədəbəy polisi hüquqi qiymət verəcək. Faktla bağlı araşdırmalara davam etdirilir. Cəmilə Səfərova, Kamran Əskiparalı, Gündüz Şahvəladov, Səs TV, Qədəbəy.